Bu soyuqda isti təkliflə gəlmişəm izləyicilərimizin qarşısına. 3 sotun içində 3 otaq, bir dənə qiymətə ev çıxarmışam Azad. Bəh, bəh, bəh. Qardaşım, Azad, bir dənə burada yaşıllığı çək. Əsas məsələdir burada. Bunu xüsusi vurğulayıram mən. Gülçiçək əkmək üçün sahəsi. Qardaş, buranın istəsən həyətinə baxışı yoxdur Azad. İstəsən burada hovuz elə, qardaşım, buranı ləğv elə, hovuz elə. Evimiz yerdən 7-8 daş kürsüdədir. Özü də bir dənə qiymət təklif olunur. Həyətində sanitar qovşağı da var, Azad. 3 otaqdır, özü elə geniş 3 otaqdır ki, dəhşəti izim. Deməli, Azad, 2 dənə zirzəmisinə girişi var. Deməli, evimiz harda yerləşir? Maşdağı qəsəbəsi 290 nömrəli məktəbin arxasında. Məktəbdən harasa deyim də sənə 1 kilometr, 1 kilometr yarım məsafəsi var, amma Azad, avtobus dayanacağından 197 nömrəli marşrut xəttindən 150-200 metr məsafəsi var. Bu evin həm Savalana girişi var, çıxışı var, həm Maşdağaya var, həm Maşdağa kanal üstünə var. Azad dəhlizini çəkdi, dekorativ güzgümüz dəhlizdə öz sözünü dedi. Burada bizim qardaşım qonaq otağımızı, qonaq otağının genişliyi, TV stendimiz, zadımız. Həqiqətən qardaşım, bu evdə evin sahibi iş görüb, pul qoyub bura. Necə? Evimizin bünövrəsi, kəməri betonlandır, qardaş, qoşa daşlandır. Özdə kəmər Azad, bu mətbəxin eyvana çıxışı idi. Kəməri qardaş periqorotkalar üçün, orta divarlara isə kəmər atılır qardaşım. Bəh, bəh, geniş yataq otağı, özdə necə? Pəncərəmiz də öz həyətinə açılır qardaşım. İşıqlı, havalı evdir, maşallah. Allah alana da, satana da xeyir versin. Sənədimiz də həm evə, həm torpağa kupçadır. Yəni paket kupça. Burada hamam otağımız isti döşəmə iləndir. Start qiymətimiz heç yerdə olmayan qiymətdir. 83 min manatdır. Real alıcıya 83 min manatdan endirim də olunacaq. Əziz izləyicilərimiz, səhifədə nömrəmiz qeyd olunub. Çox gözəl, ətraflı tam yaşayışlı, bütün kommunallərdə daimidir. Sağ olun, bu günə bu qədər. Almağa tələsin.